Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış aparıcı Şamil familinin vəfatı ilə bağlı bəzi detallar ortaya çıxıb. Milli Az Qafqaz Info'ya istinadən xəbər verir ki, ilkin məlumata əsasən aparıcı dünyasını dəyişəndən 2 gün sonra evində tapılıb. O, hamam otağından çıxarkən müvazinətini itirərək yıxılıb. Nəticədə başından ağır xəsarət alan aparıcı hadisə yerindəcə həyatını itirib. Familinin yaxınları sonuncu dəfə mayın 31-də onunla əlaqə saxladıqlarını qeyd ediblər. Ondan 2 gün xəbər almadıqlarını, bundan sonra hərəkətə keçdiklərini bildiriblər. Aparıcının nəşi tibbi ekspertizaya göndərilib.